Salam, hörmətli müəllimlər. MHM kitabından limit bölməsindən test tapşırıqlarına test onun izahına baxaq. Əgər videodan yararlanırıqsa kanala abunə olmağı, videonu bəyənməyi unutmayaq. Fikirlərinizi də, video haqqında fikirlərinizi də rəy bölməsində gözləyirəm. Keçək bir nömrəli tapşırıqdan başlayaq. Fx bərabərdir. 2ax bölünsün x plus 3b vurulsun kotangens x. Və x fərqlidir, 0 olduqda verilib və 4 olur və x 0 olduqda. Funksiyanın x bərabərdir 0 nöqtəsində kəsilməzdir. A bölünsün, B nisbətini tapın. Ümumiyyətlə, biz funksiyanın hər hansı bir nöqtədə kəsilməzliyini yadımıza salaq. Funksiya hər hansı bir nöqtədə kəsilməz olması üçün həmin nöqtədə təyin olunması lazımdır ki, təyin olunub, yəni 0 olduqda da 4 verilib və həmin fx funksiyasının olduğu, yəni kəsilməz olduğu nöqtədə limiti olmalıdır. Limitin də olması üçün sağ və sol limitlər bir-birlərinə bərabər olmalıdır. Yəni, biz nə etməliyik burada? Təbii ki, də kəsilməzlik deyirsə, limiti yoxlamalıyıq. Limiti yoxlayaq. Limit 0-a yaxınlaşdıqda 2ax x plus 3b burasın kotangens x limiti nə olmalıdır? 4-ə bərabər olmalıdır bunun. Çünki x bərabər 0 olduqda 4 olur. Bunun da limitini tapmaq üçün baxın, kotangens x-i necə yazmalı? 1 bölünsün tangens x kimi yaza bilərik. Ona görə yazacağım ki, bunu x 0-a yaxınlaşdıqda 2ax bölünsün tangens x vurulsun x plus 3b şəklində yazacağım. Bu aydın məsələdir ki, bizə 1 verəcək. Çünki görkəmli limitdir. Və bu bərabər olar 2a bölünsün 2a bölünsün x plus 3b. Bunu da bərabər eləməliyik 4-də sonda. X 0-a yaxınlaşanda gətirib yerinə yazanda bunun da cavabı 2a bölünsün 3b eləyər. Burada limiti də yazaq. Limit x 0-a yaxınlaşdıqda və bunu 4-də bərabər eləyəcəyik. 2a bölünsün 3b əgər 4-də bərabərdirsə, bununla bunu gedər qalar burada 2. Bizdən a bölünsün b nisbətin soruşduğuna görə 3-ü 2-yə vuraram eləyər 6. Doğru cavab olar E variantı. Yəni, bu kəsilməzliklə bağlı olan suallar niyə limit bölməsində verilib? Çünki həmin nöqtədə təyin olunmalıdır, hansısa nöqtədə kəsilməzliyini soruşursa və biz limiti yoxlamalıyıq. Ona görə limit bölməsi ilə gəlir. Keçək ikinci suala. Fx bərabərdir 2. Burada yazılıb x kvadrat üstə gəl, 2ax üstə gəlsin b və burada da 6 yazılıb. X kiçik bərabərdir 1 olduqda, 1, x, 2 və bir də x böyük bərabərdir 2 olduqda. Deyir funksiyası kəsilməz olarsa a plus b cəmini tapın. Baxın, biz bilirik ki, burada yazılan nöqtələr nədir? Parçalı funksiyalar üçün kritik nöqtələrdir. Ona görə biz bunları yoxlamalıyıq. Məsələn üçün, əgər bu funksiya kəsilməz olması üçün nə olmalıdır? Limit x 1-ə yaxınlaşanda soldan fx funksiyası 2-yə bərabər olduğunu görürük. Demək, 1-ə soldan yaxınlaşanda 2 olursa, sağdan da yaxınlaşanda 2 qiymətini almalıdır ki, yəni limiti olmalıdır, axı, məsələn, 1 nöqtəsində, 2 nöqtəsində və s. ki, tamamilə kəsilməz olsun. Ona görə limit x 1-ə yaxınlaşır sağdan, fx-i yoxlamalıyam ki, bu da 2 alınmalıdır. Sağdan yaxınlaşanda hansına baxırıq? Baxın, sağdan yaxınlaşanda budur, soldan yaxınlaşanda budur. Çünki 1-dən kiçik ədədlər, məsələn, 1 buradadır, kiçik ədədlər buradadırsa, soldan yaxınlaşma bu başa düşülür. Və yaxud da qrafik üzərini göstərsə, məsələn, tutaq ki, bu 1 nöqtəsidir. Soldan yaxınlaşma belə başa düşülür, sağdan yaxınlaşma belə başa düşülür. İndi, hansı funksiyaya baxmalıyam? Baxın, bu funksiyaya baxmalıyam. Yerinə yazıram. X-in yerinə 1 yazacağım. 1 üzərinə gəlinsin 2A, üstə gəlinsin B. Bərabər olmalıdır nəyə? 2-yə bərabər olmalıdır. 2A üstə gəlinsin B-nin buradan 1 olduğunu alaraq. Bu qalsın. İndi, sonra nəyə baxmalıyam? Baxıram ki, və 2 nöqtəsində də təyin olmasına baxmalıyam və limitinə baxmalıyam. Təyin olmaqla təyin olunub, sadəcə olaraq limitin yoxlamalıyam. 2-yə soldan yaxınlaşanda bundan istifadə edəcəm, sağdan yaxınlaşanda indi bunu istifadə edəcəm. Baxıram ki, limit x-a 2-yə yaxınlaşır sağdan, fx bərabər olur 6-ya özləri qiyməti veriblər 6. Demək, soldan yaxınlaşanda da bu qiyməti almalıdır ki, kəsilməz olsun. Bərabərdir. Hansı funksiya yazıram? 2-ni yerinə yazsam, 4 üstə gəlinsin, 4a üstə gəlinsin, b bərabər olmalıdır 6-ya. Buradan isə 4a üstə gəlinsin, b-nin 2 olduğunu taparam. Baxın, bunu tapdıq. Bir də bunu tapdıq. Neynirik? Tənliklər sistemində
A-nın B-nin qiymətini tapacağıq. 2A üstə gəlsin. B bərabərdir 1. 4A üstə gəlsin. B bərabərdir 2. B-dən B-ni 4A-dan 2A-nı çıxarsam 2A bərabərdir 1 alaram. A-mız da bərabər olar 2-də 1-ə. A-nı tapdıqsa gətirib yerinə qoyub B-ni də tapaq. Gətirib yerinə yazanda B-nin də 0 olduğunu alırıq. Və bizdən A plus B-ni soruşur. 2-də 1 üzərinə gəlinsin 0, eləyər cavab 2-də 1. Doğru cavab olar E variantı. Keçək 3-cü nömrəli tapşırığa. Bəzən qələm yazmır mən deyəndə. Bu məndən asılı deyil. 2x kvadrat minus 6x bölünsün x kvadrat minus 9. Bəzən danışıram, yazıram başqa misala baxanda, amma görürəm ki, yazmamış. Yəni, misala baxdıq da. X böyük bərabərdir 3 olduqda. Yenə də bizə deyir ki, funksiyası 3 nöqtəsində kəsilməzdir. Biz baxırıq nəyə? Əvvəlcə yoxlayırıq ki, fx funksiyası hansı nöqtədə kəsilməz olmasın deyirsə, həmin funksiya o nöqtədə də təyin olunmalıdır. Baxırıq, 3-də bu təyin olmayıb, amma 3-də bu təyin olunub. Demək, ümumiyyətlə, 3-də təyin olunmuş sayılır. Sonra nəyə baxırıq? Sonra baxırıq ki, limitə yoxlamalıyıq. Limit soldan yaxınlaşanda bundan istifadə edirəm, bu funksiyadan, yəni. Sağdan yaxınlaşanda bu funksiyadan istifadə edib 3-ü gətirib yerinə yazanda, yəni, belə deyək də, limit x 3-ə yaxınlaşanda fx-ımız f3-ə bərabər olmalıdır. Bunu yoxlamalıyıq. Yoxlayaq. Limit x 3-ə yaxınlaşır soldan. Birinci funksiyamı yazıram. Gətirib 3 yazsın yerində. 2 vırılsın. 3-ün kvadratı çıxılsın. 6 vırılsın. 3 bölünsün. 3-ün kvadratı çıxılsın. 9. Yuxarda eləyir. 3, 3, 9, 2, 9, 18 çıxılsın. 18 bölünsün. 9, minus 9. 0 bölü 0 geri məyənliyi alındı. Biz də bilirik ki, 0 bölünsün 0 geri məyənliyində və yaxud da sonsuzluq bölünsün sonsuzluq alındı. Lopta qaydasından istifadə edə bilərik. 0 bölünsün 0 geri məyənliyi yanında sadələşdirmədən də istifadə edə bilərik. Amma çox vaxt Lopta qaydasından istifadə edirik. Nəyəcək? Sürət və məxrəcin törəməsini alacaq. Funksiyamız belədir də 2x kvadrat minus 6x bölünsün x kvadrat minus 9. Bunun sürətində ariz törəməsini tapıram, məxrəcində ariz törəməsini tapıram. 4x minus 6, burada da 2x eləyir. Və gətirib birbaşı yerinə yazacağım 3 qiymətin. 12-dən 6, 6 eləyər. 2, 3-də 6 eləyər və burada alınar 1. Demək, soldan yaxınlaşanda nəyə bərabər oldu? Limit 1-ə bərabər oldu. İndi sağdan yaxınlaşdıqda da o qiyməti almalıdır. 3-ə sağdan yaxınlaşdıqda 2ax minus x kvadrat üstə gəlinsin 4 bərabər olmalıdı nəyə? 1-ə. Mhm. 3 qoyaq, 6A çıxılsın, 9, üstə gəl, 4 bərabərdir 1-ə. 6A bərabərdir, mənfi 5, digər tərəfə keçirdərəm 6, A da bərabər olar 1-ə. Bizdən deyilə A parametrinin qiymətini soruşurdu, doğru cavabım olar E variantı, yəni 1. Keçək 4 nömrəli tapışırıqa. Yenə bizə parçalı bir funksiya verib. X 2-dən kiçik olduqda, 6x bərabərdir mənfi 2 olduqda və 3x plus 2 plus 5, bu da x böyükdür mənfi 2 olduqda. Deyib, bütün ədəxunda limiti olarsa, A minus B fərqini tapın. Aha, nəyəcək? Limiti varsa, demək, soldan yaxınlaşanda və sağdan yaxınlaşanda nə olmalıdır? Qiymətlər bir-birinə bərabər olmalıdır və epilusda mənfi 2 qiymətində 6 alırmış. Ona görə yazacağım ki, 2 gətirib yerinə yazacağım. Mənfi 2A üstə gəlinsin 2B bərabər olmalıdır nəyə? 6-ya. Buradan tapıram ki, yəni mənfi 2-yə soldan yaxınlaşanda 6 alır və soldan yaxınlaşanda 6 alır, sağdan da yaxınlaşanda 6 almalı. Çünki mənfi 2 qiymətində nə veriblər? 6 qiymətinin olduğunu veriblər özləri. Burada B-A-nın 3 olduğunu görərəm. Qalsın. İndi digərinə baxıram. Burada yenə 2, mənfi 2 gətirib yerinə yazanda 3 üstündə 0, üstə gəlinsin 5, bərabərdir 6. Yəni, B-A-nın 3 olduğunu alıram. Bizdən isə A-B-nin qiymətini istəyir. Bu deyilər, mənfi 3-D variantı.
Baxın, soldan yaxınlaşdırdıq. Baxdıq ki, sağdan yaxınlaşanda gördük 6 alınır, demək soldan da yaxınlaşanda 6 qiymətini almalıdır. Plusda x bərabər mənfi 2 nöqtəsində 6 olduğunda özləri vermişdir. Sonra keçək 5 nömrəli tapşırığa. 5 nömrəli tapşırıqda fx bərabərdir. X kvadrat üstə gəlsin, 4, burada da 3x plus 2 yazılıb. X 2-dən kiçik olduqda, burada da x böyük bərabərdir 2 olduqdan və bir də jx minus 2 funksiyası verilib. X kiçik bərabərdir 2 olan üçün və x böyükdür 2 olan üçün. Nə soruşur bizdən? Limit x 2-yə deyir, soldan yaxınlaşanda fx-i hesabla. Baxıram, əvvəlcə bunu hesablayaq. Fx funksiyası budur. Soldan yaxınlaşanda hansı funksiyadan istifadə edirəm? Limit x 2-yə yaxınlaşır soldan istifadə edirəm x plus 4 funksiyası. Yəni, 2-ni qətib yerinə yazsın, 4-ün üstə 4, 8 alaram. İndi ikincisinə baxaq. Limit x 0-a deyir, sağdan yaxınlaşdır. Onda jx istəyir. Diqqətlə fikir versək, baxırıq ki, burada jx minus 2 funksiyası verilib. Amma bizdən 0-a sağdan yaxınlaşanda jx funksiyasını soruşur. Biz nə edə bilərik? Baxıram ki, mən burada nə qiymət yazmalıyam ki, yəni bizdən bunu soruşur da, belə deyək ki, limit x 0-a sağdan yaxınlaşır, z 0 sağdan yaxınlaşan qiymətləri istəyir. Burada x-in yerinə mən nə yazanda 0, j 0 alıram. Təbii ki də x bərabərdir 2 yazdıqda. Amma 2-yə soldan da yaxınlaşma ola bilər sağdan da. Baxın, 2-yə soldan yaxınlaşanda budur, sağdan yaxınlaşanda budur. Bəs hansını istifadə edəcəyik? 0-a sağdan yaxınlaşırsa, demək ki, getdikcə artır bu qiymət. Əgər artırsa nə olacaq? Məsələn üçün tutaq ki, sağdan yaxınlaşanda 2 tam neçəsə olardı, 2-dən çıxardardıq və solu 0-ın sağ ətrafı olmuş olardı. Ona görə hansından istifadə edirik? Baxın, 2-yə sağdan yaxınlaşan funksiyadan istifadə edəcəm. Gətirib yerinə yazıram. 4 vurulsun 2, üstünə gəlinsin 5. Bərabərdir. 2 4-üm 8 üzərinə 5 gəlirəm. 8-in üzərinə 5 gələndə 13. Deyəcəyik ki, bəs niyə görə 0 yazmadıq? Axı biz dedik x-in yerinə 2 yazmaq lazımdır burada. Yəni biz jx minus 2 funksiyası verilir. Baxın, burada da oldu cavabımız 13. İndi bizdən bunların cəmini istəyirdi. 13 üstə gəlinsin 8. Yəni, məsəl üçün, 13 üzərinə gəlinsin 8, eləyər bu 21. Doğru cavabım olar E variantı. Bu yazılışın yerinə necə yaza bilərdiniz? Məsələn, yazardınız ki, x 2-yə sağdan yaxınlaşır, jx, baxın, artıq jx-i yaza bilirsiniz burada. Çünki jx minus 2 funksiyası verilibsə, yəni bunu yazırıq. Sonra bu jx minus 2 funksiyası və burada da 4x plus 5 limit x 2-yə sağdan yaxınlaşır və bu şəkildə yenə də 13 almış olacaq. Yəni, yazılışı da bu şəkildə olardı. Sonra keçək 6 nömrəli tapşırığa. Burada cavabımız E variantı qeyd elədi. 6. Yenə eyni tipli sualda baxaq. Fx bərabərdir. 2x üstə gəlinsin a. Burada da x kvadrat minus 3. X kiçik bərabərdir 1 olduqda, x böyükdür 1 olduqda. Jx funksiyası üçün baxsam isə ax minus 8. Burada da 2 üstə x üstə gəlsin a. X kiçikdir 1 olduqda, x böyük bərabərdir 1 olduqda. Nəyi soruşur bizdən? Deyir ki, fx plus jx funksiyası x bərabərdir 1 nöqtəsində limit olarsa a parametrini tapın. İndi x bərabərdir, bu ikisinin cəminin x bərabərdir 1 nöqtəsində limit olması üçün sağ və sol limitləri bir-birinə bərabər olmalıdır. Limit x 1-ə sağdan yaxınlaşanda hansını istifadə edeyim? Əvvəlcə fx üçün baxıram, x kvadrat minus 3 yazsam, eləyər bu mənfi 2. Eyni zamanda limit x 1-ə soldan yaxınlaşanda, üzr istəyirəm, burada soldan yaxınlaşdırmışam. Soldan yaxınlaş, hə də sağdan düz yazmışdım. İndi baxıram, limit x-a birdən soldan yaxınlaşıb. Soldan yaxınlaşanda aslında istifadə edəcəm, baxın bundan. Bunu yerinə yazsam, demək a minus 8 bərabər olmalıdır nəyə? Mənfi 2. Yəni, əgər bu fx-dan jx-ın cəminin x bərabərdir 1 nöqtəsində limit olması üçün fx-a
sağdan yaxınlaşdığım Rx-in soldan yaxınlaşdığına bərabər olmalıdır. Eyni zamanda digər işləm də doğrudur. İndi baxaq görək burada A bərabər neçə alınar? Burada alınar 6. İndi digərini yoxlayıram. Eyni zamanda yazıram ki, limit x 1-ə soldan yaxınlaşsın fx funksiyası üçün. Yəni 2x 2 vurulsun 1 plus A-dan istifadə edirəm. Bu bərabər olmalıdır. Limit x 1-ə sağdan yaxınlaşdıqda jx funksiyası üçün 2 üstü 1 üstə gəlinsin A qiymətinə. 2 üstə gəl A bərabərdir 2 plus A olmuş olar burada. Yəni elə buradakı cavab da yenə də yəni doğru bərabərliyi alınmış olur. A-mızın qiymətini soruşurdu. Onlar 6C variantı. Keçək 7 nömrəli tapşırığa. Fx funksiyası verilib 4x minus 9, x plus 2. X 3-dən kiçik olduqda, x böyük bərabər 3 olduqda bizdən nəyə soruşur? Limit x 2-yə yaxınlaşır, fx-i deyir hesabla. Sonra da limit x 3-ə sağdan yaxınlaşanda fx-i hesabla. Əla. Demək, 2-yə yaxınlaşanda. 2-yə yaxınlaşanda 2 hansına daxildirsə o funksiyanı götürür. Yazacağım ki, 4 vurulsun, x-in yerinə 2 minus 9, bu eləyər. Mənfi 1, yəni bunun cavabı elədir mənfi 1. Üstə gəlinsin. 3-ə sağdan yaxınlaşanda hansı funksiyadan istifadə edirəm? Bundan istifadə edirəm. 3-ün üzərinə 2 gəlirəm. Burada deyilir mənfi 1 plus 5, yəni 4. Doğru cavablar 4. Belə bir cavab da E variantında. 7 olar E variantı. 8-ci sual. Fx funksiyası bərabərdir. X kvadrat minus 16 bölünsün x minus 4. X fərqlidir 4 olduqda və 2a minus 4 x bərabərdir 4 olduqda. Deyir x bərabərdir 4 nöqtəsində kəsilməzdir. Yenə də kəsilməzdirsə nəyə baxmalıyıq? Həmin nöqtədə təyin olunub, bəli təyin olunub. Çünki x bərabərdir 4 nöqtəsi üçün 2a minus 4 qiymətinin aldığı verilib. Və bir də limitini yoxlamalıyıq. Həmin nöqtədə limiti olmalıdır və limitin də olması üçün sağ sol limitlər bir-birinə bərabər olmalıdır. Yəni qısacası limiti yoxlayacağam. Gətirib yoxlayaq. Limit x 4-ə yaxınlaşanda 4-ün kvadratı 16 minus 16, 4 bölünsün 4, çıxılsın 4, bərabərdir 0 bölünsün 0, qeyri-müəyyənliyi alıram. Onun üçün Lopital qaydasını istifadə edirəm. Yəni, bunun sürət və məxrəcinin törəməsini tapıram. Bölünsün 1, bərabər 4 dəyəni yazsam 8 alarıq. Bunun qiyməti 8 isə demək, bu da 8 olmalıdır. Limit, yenə limitə ehtiyac yoxdur artıq, çünki bu sadəcə olaraq qiyməti veriblər. Bu bərabər 8 isə 2A bərabərdir 12-yə. A da bərabərdir 6 olmuş olar. 8 isə doğru cavab olar. A variantı. Keçək 9 nömrəli tapşırığa. Fx bərabərdir. 5 bölünsün x minus 3. X 1-dən kiçik olduqda verilib. X kvadrat minus 9, 1, 2, 5 arasında. Və 48 bölünsün 8 minus x, x böyük bərabərdir 5 olduqda. Bizə deyir ki, funksiyanın limitinin olmadığı x-lərin cəmini tapın. Aha, nəyə fikir veririk burada? Demək, limiti yoxdur deyirsə, biz burada 1 və 5 nöqtələri üçün sağdan soldan yaxınlaşdıranda limitlərin bərabər olmamasını yoxlaya bilərik. Limit x 1-ə yaxınlaşır soldan. Soldan yaxınlaşdıqda 5 bölünsün 1 minus 3 bərabərdir. Mənfi 5 bölünsün 2 alıram. Sağdan yaxınlaşaq 1-ə. Sağdan yaxınlaşdıqda isə baxırıq ki, baxın, hansını istifadə edəcəyik. Sağdan yaxınlaşanda bu funksiyadan istifadə edəcəyik. X kvadrat minus 9 yazıram. 1-dən 9 çıxardığında mənfi 8 edir. Diqqətlə baxsanız, mənfi 1-ə sağdan və soldan yaxınlaşanda nə baş verir? Limitlər bir-birinə bərabər deyildir. Yəni, bir nöqtəsində əslində limiti yoxdur. Bir nöqtəsində limit yoxdur. Yoxdur. 5-i də yoxlayaq. Limit x 5-ə yaxınlaşır sağdan. Sağdan yaxınlaşanda nədən soldan yaxınlaşdıraq əvvəlcə? Soldan yaxınlaşanda nədən istifadə edəcəyik? Baxın bundan. Soldan yaxınlaşanda x kvadrat minus 9, 25-dən 9 çıxardıram 16. Sağdan da yaxınlaşaq 5-ə. Baxırıq ki, 5 yerinə yazanda, yəni bu funksiyadan istifadə edəcəm, 48 bölünsün
8-dən 5 çıxardıram. 3, yəni eləyir 16. Yəni baxırıq ki, 5-ə soldan və sağdan yaxınlaşanda 16 eləyir. Yəni burada limit var. Limit var. Və bir də nəyə baxırıq? Diqqət yetirsəniz, burada baxırıq ki, 8 bunun təyin oblasına daxil deyildir, amma x5-ə nədir? 5-dən sonra 8 gəlir axı ədədlərin içərisində. Gəlin 8 nöqtəsi üçün limiti yoxlayaq. Limit x8-ə yaxınlaşanda, yəni 5-dən sonra gələn bir ədəddə deyil, bu funksiyadan istifadə edirəm. Burada limit yoxdur. Çünki 48 bölünsün 0-ı alınır və burada nədir? Limit yoxdur. 8 nöqtəsində limiti yoxdur və 1 nöqtəsində limiti yoxdur. Bir də baxaq görək. Məsəl üçün, x-ı minus 3-ü 0-a çevirən qiymət nədir? 3-dür. 3 bura daxildir mi? Xeyr, daxil deyil. Birdən kiçik ədəd deyildir. Ona görə burada yoxlanılacaq bir şey yoxdur. Burada ümumiyyətlə ifadənin mənası edən heç nə yoxdur. Amma burada 5-dən sonraki qiymətlərin içərisində 8 daxil edir. Yəni, x 8-ə yaxınlaşanda limit yoxdur. Yəni, ona görə limitin olmadığı nöqtələrin içərisində onu da götürməliyik. 8-in üzərinə bir gəlirəm. 9, doğru cavab ilə B variantı. Sonra gəlir 10 nömrəli tapşırıq, ona baxaq. Fx bərabərdir. X kvadrat üstə gəlinsin, a bölünsün, x minus 2, x kiçikdir 2-dən. Bx minus 5 bölünsün, 2, x böyük bərabərdir 2 olduqda. Funksiyasının bütün ədədoxunda kəsilməz olarsa, baxın, bütün ədədoxunda kəsilməz deyirsə, kritik nöqtələri yoxlayaq. Bu, bilirsiniz ki, 2-dən və 2-dən böyük bərabərdir olduğu, yəni qiymətləri. 2-yə soldan yaxınlaşdıranda bu funksiyadan istifadə edəcəm. Yəni, limit x 2-yə soldan yaxınlaşır. X kvadrat plus a bölünsün x minus 2-nin qiyməti ilə limit x 2-yə sağdan yaxınlaşanda nə olmalıdır? Baxın, bundan istifadə edirəm. Bx minus 5 bölünsün 2 funksiyasına. Bunların qiymətləri bir-birinə bərabər olmalıdır. 2 qiymətin yerinə yazsam, 4 üstə gəlsin a. 2-dən 2 çıxardıram, 0 edir. Baxırıq ki, əgər limiti olmasaydı, kəsiləndir deyəcəkdi, düzdürmü? Yəni, kəsiləndir olması üçün, yəni deyirəm, həmin nöqtədə təyin olunmalıdır və limiti olmalıdır. Baxıram, məsələn, 2 nöqtəsində təyin olunubmu? Bəli, burada təyin olunub. Amma limit də olmalıdır. 4 plus a bölünsün 0, məsələn, a hər hansısa bir ədəd olsa, yəni müsbət bir ədəd olsa, tutaq ki, 0-dan fərqli bir qiymət olmuş olsa, yəni 4 plus a-nı 0-dan 0-a çevirəcək qiymətdən fərqli bir qiymət olsa, onda limit olmayacaq. Amma limitin olmasını istəyirəmsə, demək onda burada nə imiş? A mənfi 4 imiş. A mənfi 4 olub ki, yəni 0 bölünsün 0 qeyri-müəyyənliyi yaranıb və limit olub. İndi gəlin limiti də hesablayaq. Çünki limiti hesablayaq ki, burada B-ni tapmalıyıq. 0 bölünsün 0 qeyri-müəyyənliyində ya sadələşdirmə apararıq, ya da nə edərik? Törəməsinin sürət və məxrəcin ariz qıta törəməsini taparıq. Bunu bu cür yazsam, sadələşdirmə apara bilərik. Burada x plus 2 qalır və 2 qiymətin gətirib yerinə yazanda 4 olduğunu görürük. Yəni, limitin özü 4-ə bərabərdir. A-da mənfi 4-dür. Bunu nəzərimizdə tutaq. 4 bərabərdir limit x 2-yə sağdan yaxınlaşır. Bx minus 5 bölünsün 2-yə. Aha, indi 2 qiymətin yerinə yazaq burada. 2b minus 5 bərabərdir 2 4-dümdə 8. 2B bərabərdir 13-ə. B də bərabərdir. 13-ü 2-yə bölürəm, edir 6.5. Qiyməti aldıq 6.5. İndi A plus B-ni soruşur məndən. Onlar nə? 6.5. Mənfi 6.5. Yox, müsbət 6.5-dir. Çıxılsın 4. Çünki A-mız mənfi idi. O da edir 2.5. Doğru cavab olar D variantı. Keçək demək 11 nömrəli tapşırığa. 11-də nə deyir? Deyir, funksiyasının bütün ədədoxunda kəsilməz olarsa, yenə də kəsilməzliyi verib baxaq. Demək, AX çıxılsın 2, X 4-dən kiçik olduğu halda 10 olur x 4-ə bərabər olduqda, bx plus 2a da x 4-dən böyük olduqda olur. Bütün ədədoxunda kəsilməz olarsa a, b-ni soruşur. Yenə nə edirik? Limit x 4-ə soldan yaxınlaşanda ax minus 2 bərabər olmalıdır. Limit x
4-də sağdan yaxınlaşdıqda B x plus 2 A-yə və bu da bərabər olmalıdır 10 qiymətinə. 4 A çıxısının 2 bərabərdir 10-dur. 4 A bərabərdir 12-dirsə A-mız buradan 3-dür. 4 B plus 2 A bərabərdir 10-dursa A-nın qiymətini 3 tapmışıq deyə bura gətirib yerinə yazanda 6 B-mizin də 1 olduğunu alırıq. Bizə nəyi soruşur? A, B hasilini soruşur. A-nı B-yə vuranda 3-ü 1-ə vuraram. Eləyər 3. Doğru cavab olar A variantı. Keçək 12 nömrəli tapşırığa. Deyəcəksiniz ki, bəlkə də indi bunu bura bərabərləşdirməyə bildik. Bəs bunu niyə görə ona bərabərləşdirdik? Dedik ki, yəni həmin nöqtədəki limitinə bərabər olmalıdır. Yəni F4 Fx-də, yəni x4-ə yaxınlaşanda f4-ə bərabər olmalıdır. f4-də nədir? x-in 4 olduğu qiymətdə 10 olduğunu özləri veriblər. Sonra gəlir 12 nömrəli tapşırıq. 12-də demək fx bərabərdir 2x-1 bölünsün x kvadrat minus 9 x kiçik bərabərdir mənfi 2 olduqda x bölünsün x plus 4 x böyükdür mənfi 2 olduqda təyin olunduğu oblastda kəsiləndir. Təyin olunub, amma kəsiləndir. Bilirsiniz ki, kəsilən və ya kəsilməzlik deyəndə təyin olunduğu məsələsi deyil. Tutaq ki, məsələn üçün qrafik verilib belə. Baxıram ki, belə verilib. Buranı boş göstəriblər və belə davam edir. Amma burada təyin olunub. Yəni, bu qrafik bu nöqtədə kəsilməzdir desə, bəli, kəsilməzdir deyə bilmərik. Yəni, kəsiləndir deyəcəyik. Çünki təyin olunması o demək deyil ki, yəni, təyin olunsun. Biz baxmalıyıq nəyə? Baxmalıyıq ki, bu qiyməti verəndə eyni qiyməti almalıdır. Yəni, eyni y almalıdır. Amma baxırıq ki, məsələn, burada təyin olduğu qiymətdə, məsələn, 0 alır tutaq ki, burada da azı, məsələn, 5 qiymətdə. Yəni, bunlar bir-birlərinə fərqlidir deyə bu nöqtədə kəsiləndir. Kəsilməz olması üçün ya qırıla bilər funksiya qrafiki, ya da sürekli, yəni bu şəkildə davam edə bilər. Amma əgər, məsələn, bu artıq qopub da, yəni qrafiki görürsün, yəni bu hissəsində qopublar bir-birlərindən. Və yaxud da belə şəkildə getsə, məsələn, tutaq ki, burada görürsünüz, yəni qopma var. Ona görə biz ona həmin nöqtə üçün, məsələn, üçün kəsilməzdir deyə bilmirik. İndi bizdən bunu soruşur, deyir, təyin olunduğu oblastda kəsiləndir. İndi baxaq görə nə edə bilərik burada. Limitləri yoxlayaq öncə. Limit x2-yə kəsilməz olması üçün sağ sol limitlər də bərabər olmalıdır. Məsələn, mənfi 2 qiyməti üçün. Baxaq, mənfi 2-yə soldan yaxınlaşanda 2x-1 bölünsün x kvadrat minus 9 bərabər olmalıdır. Limit x2-yə mənfi 2-yə sağdan yaxınlaşanda bu funksiyadan istifadə edin. Bunlar bir-birinə bərabər olmalıdır. Yoxlayaq bunu. Mənfi 4 çıxılsın 1 bölünsün 4 çıxılsın 9 bərabərdir. Mənfi 2, burada da yazaram 2. Bu eləyir mənfi 1. Burada nə qiymət alırıq? Mənfi 5 bölünsün mənfi 5. Bunun da qiymət 1 eləyir. Baxırıq ki, sağ sol limitlər nədir? Bir-birlərinə bərabər deyirlər. Onda nə deyirik? Deyirik ki, mənfi 2 nöqtəsində təyin olunub. Yəni, çünki mənfi 2 nöqtəsində bu var. Amma sağ sol limitlər bir-birlərinə bərabər deyirlər. Deyir, x-in neçə qiymətində? Sonra, başqasını, hələ ki, mənfi 2-ni tapdıq. Mənfi 2 də sağ sol limitlə bərabər deyil və orada kəsiləndir. Məsəl üçün, əgər məxrəci 0-ə çevirən qiymətlərə baxaq, məsələn, x kvadrat minus 9-u 0-ə çevirən qiymətlər nədir? Mənfi müsbət 3-dür. Amma, məsəl üçün, mənfi 3-ə baxsaq, onsuz da bizim burada təyin olunduğun, yəni verilməyib. Tutaq ki, məsələn, mənfi 3 qiymətində hansı bir funksiya ödəmiş olsaydı, qrafik, məsələn, fərqli durum anlardı, məsələn, belə deyək, yəni də göstərim. Tutaq ki, şəkil belədir. Burada bu funksiya üçün təyin olunmur, amma bu qiyməti alır. Onda burada yenə də kəsiləndir deyərdik bu nöqtə üçün. Amma belə bir hal baş vermədiyi üçün, yəni baxırıq ki, onsuz da mənfi 2-dən kiçik qiymətlər üçün yuxarıdakı funksiyanı verib, mənfi 2-dən böyüklər üçün də digər funksiyanı verib. Ona görə nədir? Sadəcə bir nöqtədə
Təyin olunduğu oblastda kəsiləndə x-in neçə qiymətində? Doğru cavablar B variantı. 13-cü sual. -5b-x, x kiçikdir, mənfi 3 olduqda, 8x bərabərdir, mənfi 3 olduqda, ax plus b bölünsün 2, x böyükdür, mənfi 3. Kəsilən və yaxud da kəsilməz olmasının qrafiki çəkməklə də görmək olardı. Funksiyanın x bərabərdir, mənfi 3 nöqtəsində kəsilməz olarsa, yəni kəsilməzsə sağ sol limitlər bərabər götürək. Limit x mənfi 3-ə yaxınlaşır soldan, 5b plus 3 yazdım, x-in yerinə qiymət yazdım. Bu bərabər olmalıdır 8-ə. 5b bərabərdir. 5b bərabərdir 5-dirsə, b də bərabərdir 1-dir. B-nin qiymətini 1 tapdıq. Gətirə burada yerinə yazaq və sağdan yaxınlaşanda da yenə də 8-ə bərabər olmalıdır. Mənfi 3a üstə gəlinsin, 1 bölünsün, 2 bərabər olmalıdır 8-ə. Mənfi 3a üstə gəlinsin, 1 bərabərdir 16-ya. Mənfi 3a bərabərdir 15-dirsə, a-mız da bərabər olar mənfi 5-ə. A-nın qiymətində mənfi 5 tapdıq. Bizdən a vurulsun, b-nin qiymətini soruşur. Mənfi 5-i 1-ə vuranda eləyər mənfi 5. Doğru cavab olar C variantı 13-də. 14-cü suala baxaq. Fx bərabərdir. X kvadrat minus 9 bölünsün. Modul içərisində x minus 3. X kiçikdir 3 olduqda. Və bir də x minus 3 modul içərisində üzərinə gəlsin x plus a. X böyük bərabərdir 3 olduqda da belə verib. X bərabərdir 3 nöqtəsini kəsilməz olarsa, yəni kəsilməzdirsə sağ sol limitləri hesablayaq. Limit x 3-ə soldan yaxınlaşanda. Baxın, modulda soldan yaxınlaşanda x minus 3 mənfi qiymət aldığı üçün 3 minus x olaraq yazaram. Bu da x minus 3 vurulsun x plus 3 olaraq açsam. Bununla bu gedər qalar burada mənfi 1. Gətirib 3-ü də yerinə yazsam, 3-ün üzərini 3, 6, mənfi 6 eləmiş onlar. Sonra, indi sağdan yaxınlaşdıraq. Limit x 3-ə yaxınlaşır sağdan. Hansından istifadə edəcəm? Baxın, bundan sağdan yaxınlaşanda x minus 3-dən olduğu kimi çıxacaq. Üstə gəl x plus a. Bu da bərabər olmalıdır. Tutaq ki, mənfi 6 həmin yoxlayaq. 3-ün üzərinə 3 gələrəm. 6-6-dan 3 çıxardaram. 3 ilə üzərinə 6 gəldikdə mənfi 6-ya bərabər olmalıdır. A bərabər nəyə? Mənfi 9-a. Bizdə də A-nın qiymətini soruşurdu. Mənfi 9 doğru cavab olar. Y variantı. Keçək 15 nömrəli tapşırığa. Deyir, funksiyası bütün ədəd oxunda kəsilməz olarsa, yenə də kəsilməzdir deyib. Baxın, misal daha köçürtməyəcəm. X limit 15-ci sualdır bu. Limit x 2-yə yaxınlaşır soldan. Hansı funksiyadan istifadə edirəm? Birinci yazılandan. Kosinus pi bölünsün 2 vurulsun x-dir. X-in yerinə 2 yazdıqda. Kosinus pi üzərinə gəlsin sinus pi. Bərabər olur. Kosinus pi də alır mənfi 1. Sinus pi də isə 0 alır. Bu da eləyir mənfi 1. Limit x 2 qiymətində isə a minus b. Bu nəyə bərabər olmalıdır? Baxın, mənfi 1-ə bərabər olmalıdır. Çünki biz artıq kəsilməz olduğunu verib. Sonra bir də nəyə yaza bilərəm? Limit x 2-yə sağdan yaxınlaşanda bu 3-cü funksiyadan istifadə edirəm. 4a üstə gəlsin b bərabər olmalıdır. Yenə də bu da mənfi 1 qiymətinə. İndi yazaram ki, a minus b də mənfi 1-dir. 4a plus b də mənfi 1-dir. Toplasam bunları 5a bərabərdir mənfi 2 alaram. A bərabər olar mənfi 0-onda 4. A-nı mənfi 0-onda 4 tapdım. Gətirim yerinə qoyum. B-ni də tapım. Mənfi 0-onda 4 üstə gəlinsin 1. Bu da eləyər 0-onda 6. Aha, bizdən indi a plus b cəmini istəyir. Mənfi 0-onda 4 üzərinə gəlirəm 0-onda 6-nı. Eləyər 0-onda 2. Doğru cavab olar A variantı 15-də. Keçək 16 nömrəli tapşırığa. Yenə bütün ədəd oxunda kəsilməz olarsa, eyni tipli sualdır. Neyəcəyik? Pi bölü 2-yə soldan yaxınlaşdıracaq. 16 limit x yaxınlaşsın pi bölü 2-yə soldan. Kosinus 4 vurulsun pi bölü 2, üstə gəlinsin 2 yazaram. Bundan bu gedər. 2 pi də kosinus, yəni 0, kosinus 0-də 1 alır. Bu da eləyər cavabı 3. Limit x yaxınlaşır pi bölü 2-yə soldan, sağdan. Onda aslında istifadə edirəm. A sinus
2x plus b funksiyasını istifadə etməliyəm. Burada da x-in yerinə pi bölü 2 yazanda pi sinus pi-də də 0 aldığı üçün bu getdi 0-a. Yəni b-nin də burada 3-ə bərabər olduğunu görürəm. Çünki soldan yaxınlaşanda 3 alıbsa, sağdan yaxınlaşanda da 3 olmalıdır. B-nin qiymətini 3 tapdıq. Sonra nəyə baxıram? Limit bu dəfə yaxınlaşdıraq 3 pi bölü 4-ə soldan. Hansı funksiyadan istifadə edirəm? A sinus 2x üstə gəlinsin b bərabərdir. 3 pi bölünsün 4 yazsa 3 pi bölü 2 eləyər və 270 dərəcədə mənfi 1 eləyir. Mənfi a üstə gəlinsin b alarıq. Limit a-nın qiymətini, b-nin qiymətini də bilirik deyə bu əslində 3 minus a olar. Limit x yaxınlaşır 3 pi bölü 4-ə sağdan. Axırıncı, yəni sonuncu funksiyadan istifadə edirik, sinus 2x bölü 7-dən. Qətib yerinə yazanda burada yenə də mənfi 1 alınır, mənfi 1 üzərinə 7 gələndə 6 alırıq. Yəni bunun qiyməti ilə bunun qiyməti bir-birinə bərabər olmalıdır. 3 minus a bərabərdir 6-dırsa, a da bərabərdir mənfi 3-ə. A-nı mənfi 3 tapdıq, b-ni də 3 tapdıq. A ilə b-nin cəmi istəyir, mənfi 3 ilə də 3-ün cəmi 0 olmuş olar. Doğru cavablar D variantı, 16-da D variantı olar. Keçək 17 nömrəli tapşırığa. 17-də demək, fx funksiyasının 0, x mənfi 2-dən kiçik olduqda, 3 verib x bərabərdir, mənfi 2-yə bərabər olduqda, 5 verib mənfi 2, x bu 3 olduqda, sonra 6 verib x bərabərdir 3 olduqda, 9, x böyükdür 3 olduqda, deyir, bu funksiyası verilmişdir və bizdən nəyi soruşur? Limit deyir ki, x 2-yə sağdan yaxınlaşdır. F 12 bölünsün x plus 2. Bunu hesablayaq əvvəlcə. Baxır ki, bizə fx funksiyası verildiyi halda f 12 bölünsün x plus 2 funksiyasını verir. Biz burada necə eləməliyik əslində? 2-yə sağdan yaxınlaşmaq nə deməkdir? Baxın, 2 qiyməti tutaq ki, burada olsun. 2-yə sağdan yaxınlaşanda bunlar nəzərdə tutulur. Yəni, 2-dən biraz böyük qiymətlər. 2 də ola bilər və 2-dən böyük qiymətlər də olur. 2-dən 2-ni yazdıqda burada nə olur? 4, 12-ni 4-ə böləm 3 edir. İndi baxaq görək, bu limit x 4-ə sağdan mı yaxınlaşacaq, yoxsa soldan mı yaxınlaşacaq? Bunu təyin eləməliyik ki, çünki bizə fx verib, burada fx funksiyasından istifadə edəcəyini görək, soldan yaxınlaşır, yoxsa sağdan. 12-ni, məsələn, 4-ə böldüm, 3 elədi. 4-ə böldüm, 3 elədi. Daha doğrusu, 3-ə yaxınlaşmaya, bunu niyə görə mən belə yazdım? 3-ə yaxınlaşdı. İndi 12-ni, məsələn, üçün 2-dən biraz böyük qiymət yazın. Məsələn, tutaq ki, 3. 2-nin üzərinə 3 gəlirəm, neçə eləyir? 5. 12-ni 5-ə böləndə 2 tam neçəsi eləyir? Yəni, 3-dən daha kiçik qiymət alındı. 3-sə soldan yaxınlaşmış olacaq bu. İndi bunu hesablayacaq. Bunu siləyim. Fx funksiyası üçün baxıram, 3-ə soldan yaxınlaşan qiymət hansıdır? 3-ə soldan yaxınlaşan, baxın, budur. Soldan yaxınlaşdığı halda 5 qiymətini alır. Bunun qiyməti yəni 5 olacaq. Sonra, indi ikincisini hesablayıq. Limit x 3-ə, deyir, soldan yaxınlaşanda f mənfi 18 bölünsün x plus 6. Yenə də eyni haldır. Yəni, bizə fx funksiyası verildiyi halda f mənfi 18 bölünsün x plus 6-nın qiymətini istəyir. Onda nə edirəm? Yenə 3-ü yerinə yazıram. 3 yazanda mənfi 18 bölünsün 9, eləyib bu mənfi 2. İndi biz baxmalıyıq ki, mənfi 2-yə soldan yaxınlaşacaq, yoxsa sağdan yaxınlaşacaq. Bunu təyin etmək üçün də, məsələn, tutaq ki, soldan yaxınlaşdığı 3-sə soldan yaxınlaşanda, məsələn, 2 tam onda 9 qiymətində yazmaq olar. 2 tam onda 9 yazanda 8 tam neçəsi eləyir və 18-i 8 tam neçəsi böləndə eləyəcək mənfi 2 tam neçəsi. Mənfi 2 tam neçəsə. Və görürsünüz ki, yəni mənfi 2-dən sonra, məsələn, mənfi 2 tam neçəsə gəlirsə, bu nə edir? Getdikcə azalır. Yəni, nə baş verəcək? Yaza bilərik ki, limit x mənfi 2-yə soldan yaxınlaşacaq və fx-i hesablayacaq. İndi bunları silim, onu hesablayaq. Baxırıq, mənfi 2-yə soldan yaxınlaşan qiymət hansıdır? Soldan yaxınlaşan budur və bunun qiyməti demək 0-a bərabərmiş. Bizdən bunların cəmi istəyir, 0-ın üzərinə 5 gələrəm. Eləyər cavab 5, doğru cavab olar E variantı. Keçək 18 nömrəli tapşırığa. 18-də fx bərabərdir 2 x plus 5, bir də 2 bölünsün x verilib, x
kiçikdir 3, bir də 3 kiçik bərabərdir x kiçikdir 8. Bir də x böyükdür 8 olduqda. İndi baxaq görə limit x 2-yə sağdan yaxınlaşanda f(x) verir. Beləcə bunu hesablayaq. Sadəcə elə f(x) funksiyası olduğu üçün 2-yə sağdan yaxınlaşan hansı qiymətdir? Baxaq, 2-yə sağdan yaxınlaşan budur. 2-yə sağdan yaxınlaşanda alır 2 qiymətini. İndi baxaq görək, ikincidə limit x 1-ə deyir sağdan yaxınlaşsın f(x) + 2. Bu dəfə x plus 2 funksiyasıdır. Ona görə biz nə edəcəyik? Bir qiymətin gətirib yerinə yazanda burada alınır necə? 1-in üzərinə 2 gəlirəm, 3 eləyir və 3-ə sağdan yaxınlaşmış olur. Yəni, bunun yerinə limit x 3-ə sağdan yaxınlaşır, fx-ı tapa bilərik. 3-ə sağdan yaxınlaşanda fx funksiyasına baxıram. Sağdan yaxınlaşanda sağdan yaxınlaşan qiymət hansıdır? Baxın, x-ə sağdan soldan yaxınlaşan, 3-ə soldan yaxınlaşan budur. Sağdan yaxınlaşan isə bu funksiyadır. Yəni, x plus 5-dir. Burada 3-ün qiymətini yerinə yazanda x plus 5 limit x 3-ə sağdan yaxınlaşanda. Burada da 3-ün qiyməti yerinə yazanda burada eləyir 8. 2 almışıq, 8 almışıq və sonuncuya baxaq. Limit x sonsuzluğa yaxınlaşanda fx minus 1. Bilirsiniz ki, burada sonsuzluq qiymətini gətirib yerinə yazanda yenə də f sonsuzluqdur və biz bunu nə vaxt istifadə edə bilərik? X 8-dən böyük olduqda və 2-dən sonsuz hissəyə böldükdə 0, yəni bunun da cavabı 0 olmuş olar. Bizdən bunların cəmini istəyirdi. 2-nin üzərinə 8 gələrəm, üzərinə 0 gələrəm, eləyər 10. Doğru cavab olar 18-də E variantı. Keçək 19 nömrəli tapşırığa. Demək, y bərabərdir fx, sonra y bərabərdir jx, y bərabərdir hx funksiyaları bütün ədəd oxunda təyin olmuş funksiyalardır. Y bərabərdir fx funksiyasının qrafikini 3 vahid sağa sürüşdükdə. Baxın, 3 vahid sağa sürüşdürmək deyirdisə, x-dan çıxardırdıq. Yəni, fx minus 3 bizə verir ki, jx funksiyasıymış. Sonra, deyir, y bərabərdir jx funksiyasının qrafikinin 4 vahid yuxarı. Bu 4 vahid yuxarı deyirsə, y-in üzərinə 4 gəlirdik. Y-in üzərinə 4 gəldikdə isə bərabər olmalıdır yenə də. Yəni, y deyəndə jx deyək də. Jx-in üzərinə 4 gəldikdə bərabər olmalıdır nəyə? Hx-a bərabər olmalıdır. Sonra bizə nəyə soruşur? Limit x deyir 2-yə yaxınlaşdıqda fx 16-dır. Yəni, biz buradan alırıq ki, f2 bərabərdir 16-ymuş. Bizdən nəyi soruşur? Limit x 5-ə yaxınlaşdıqda hx-ı. Yəni, h 5-i bizdən soruşur. H funksiyası üçün 5 qiymətini bizdən soruşur. Baxıram, burada 5 yazanda nə baş verir? J5 üstə gəlinsin 4. Bərabər imiş h 5-ə. İndi mənə j5 lazımdır. J5-i tapmaq üçün j5-i də burada taparam. 5 tapmaq üçün x-in yerinə neçə yazıram? 8 yazmam lazımdır. Aha, fx-də 8 yazdığım qiymət. Daha doğrusu, üzr istəyirəm. Burada j5-i istəyirsə, x gördüyüm yerə 5 yazmalıyım. Gəlin, baxın, bu funksiya üçün j5 bərabər olur nəyə? X, burada x-in yerinə 5 yazamsa, burada da 5 yazıram. Olur 5 minus 3 bərabərdir f2. Bu da f2-in də qiymətini neçə verib bizə? F2-in də 16 verib. Yəni, bu 16-ya bərabər imiş. Bizə nə lazımdır? J5. J5-in 16-ya bərabər olduğunu gördük. Gətirib yerinə yazacağım. Baxın, biz ha 5-i axtarırıq. Bunu yazmışıq ki, J5 plus 4-ə bərabərdir. J5-in də qiymətin 16 olduğunu tapdım. 16 üzərinə 4 gələrəm, eləyər 20. Doğru cavab olaraq B variantı. Sonra 20 nömrəli tapşırığa keçək. Y bərabərdir fx və y bərabərdir jx funksiyalar bütün ədəd oxunda təyin olmuş funksiyalardır. X 3-ə yaxınlaşır. 2 üzərində fx bərabərdir 16-dır. İndi buna baxaq. Burada nədir? X gördüyümüz yerə 3 yazırıq. 2 üzərində f3-ün mən 16-ya bərabər olduğunu görürəm. 16-nı 2 üstü 4 yazsam, f3-ün qiyməti nəyə bərabərmiş? 4-ə. Baxın, bundan bunu aldım. İndi keçirəm ikinci bir funksiyama. Limit x deyir 2-yə yaxınlaşanda jx
1 bərabər imiş 4-ə. Bu nə deməkdir? 1 bölünsün J2-nin 4 olduğunu verib. J2 burdan nəyə bərabərdir? 1 böl 4-ə bərabərdir. Bunu da tapdıq. İndi bunlardan istifadə edəcəyik. Limit x deyir 4-ə yaxınlaşanda fx-1 vurulsun jx-2. Qiymətin bizdən soruşur. Bərabərdir. 4-ü gətirib yenə yazsam f3-lə J2-nin hasilini soruşurmuş məndən. Baxaq görə, F3-ün qiyməti nəyi tapmışıq buradan? Buradan 4 olduğunu bilirik. Bunun yerinə 4, J2-nin də yerinə 4-də 1 yazsam, bunları bir-birinə vuranda 1 olduğunu alırım hasilin. Doğru cavablar E variantı. Test onun sonuncu sualı idi. Dinlədiyiniz üçün təşəkkürlər.